Şagird məktəbin qapısından deyil, pəncərəsindən çıxmaq istəyib və mühafizə xidmətinin əməkdaşı onu bu əməlinə görə yumruqla cəzalandırıb. Sosial şəbəkələrdə yayılan hadisənin görüntülərinə Daxili İşlər Nazirliyindən münasibət gecikməyib. Əməkdaşımız Sərxan hadisənin baş verdiyi məktəbdə olub. Görüntülərdəki hadisə bu ərazidə, yəni 189-190 nömrəli tam orta məktəbin həyətində qeyd alınıb. Məktəb rəhbərindən aldığımız məlumata görə 9-cu sinifdə oxuyan şagird pəncərədən tullanaraq məktəbi tərk etməyə çalışıb və bu zaman texniki işlərlə məşğul olan şəxs onu görüb və ona iradlarını bildirib və nəticədə də aralarında münaqişə yaranıb. Hadisə birinci növbənin dərsləri bitən zaman baş verib. Şagirdlər normal qaydada məktəbdən, qapıdan çıxarkən bir şagirdimiz pəncərədən atlanarkən məktəbin işçisi onu görüb və bu barədə yaxınlaşıb ona iradəni bildirib və məktəb rəhbərliyini yanına dəvət edib. Şagird gəlməkdən imtina etdikdə, yəni onun qolundan yapışaraq bir daha dəvət edib ki, yəni şagird bir qədər köklü eləyib, elədiyi hərəkətə yaxşı sahib də, yəni belə. Bu forma dəvət edərkən yenidən aralandı münaqişə yaşanıb və bu münaqişənin də nəticəsində, insidentin nəticəsində belə bir hadisə baş verib. 9-cu sinif şagirdi ilə mübahisə edən və ona yumruq zərbəsi endirən Elşən Məmmədov uzun illər 189-190 nömrəli tam orta məktəbdə təhsil müəssisəsinin texniki işlərini yerinə yetirib. Həmçinin mühafizə xidmətində çalışıb. Amma deyilənə görə fəaliyyəti dövründə heç bir şagirdlə problem yaşamayıb. Yəni bu etməli olduğu hərəkət deyildi. Heç bir halda şagirdin valideynləri məktəbə dəvət olundu. Qardaşı, anası, atası bunlarla söhbət aparıldı şagirdin hərəkətləri barədə də. Və həmin işçi artıq işdən azad olunub. Məsələdən Daxili İşlər Nazirliyinin də xəbəri var. Texniki işçisi ilə şagird arasında mübahisəni əks etdirən görüntülər araşdırılır. Məktəbin işçisi Elşən Məmmədov polis orqanına dəvət olunaraq izahatı alınıb. O bildirib ki, məktəbin idman zalının pəncərəsindən şagirdin çıxdığına görə mübahisə yaranıb. Valideyninin iştirakı ilə izahatı alınan 9-cu sinif şagirdi də idman zalının qapısının bağlı olduğundan pəncərədən çıxdığını təsdiqləyib. Hazırda faktla bağlı təhqiqat işləri davam etdirilir. Şagirdi döyən şəxsin hansı formada məsuliyyətə cəlb ediləcəyi aparılan araşdırmaların nəticəsinə əsasən məlum olacaq. Sərxan Abbasəliyev, Vüqar Məmmədov, ARB Xəbər.